qardaşım sizlərə yenə bir dənə möhtəşəm mənzil tapıb, tam içi dolu əşyalı, əlim yandı qiymət. Gördüyünüz bura Avpark yaşayış kompleksi. Bax göstər. Bir dənə kompleksin gözəlliyinə bax, sonra keçək mənzilin içərisini göstərim. Super qiymət, super mənzil. Getdik içərisinə doğru. Dəyərli izləyicilərimiz, bu həyət evi deyil. Bu bina evidir. Xırdalan şəhərində dubleksdir. Dubleks. 5-dən 6-cı mərtəbənin birləşməsidir. Möhtəşəm qiymətə. 900 kvadrat 120 min. 100 kvadrat 120 min dolu əşyalı. Hər birinizi salamlayıram. Və bu dubleks necə dubleksdir? Bundan yuxarıda olan mənzil, yəni belə deyim də, otaqlar heç biri əyri deyil. Hamısı düz, standart hündürlüyüdür. Əsas giriş hissəsi buradadır. Bu mərtəbədə də yuxarı mərtəbədə hamam sanuzəlləri var, ayrı-ayrıdır. Burada evin yerləşir, hamam ayağı olsun, 1-ci mərtəbədə olan. Əsas giriş hissəsi bax belə bir genişdir. Gəl Orxan bəy, zəhmət olmasın bu hissədən evi ümumi götür. Bir dənə zalı var ki, gəl görəsən. Buna bax, genişdir, 100 kvadrat. Künc divanıdır. Evdən nə görürsənsə hər şey qalır. Heç nə çıxarılmayacaq evin içərisindən. Bir dənə burada TV stendi, televizoru, jurnalisi hamısı mövcuddur. Və bu hissədə kəsim olunmayıb, amma geniş bir dənə mətbəx. Gəl bura. Qəşəng. Mətbəxin özünün müstəqil pəncərəsi prospektə baxan. Bir dənə də kurqom, fırlanaq zalı göstərək. Qalxaq hara? Evimizin 2-ci mərtəbəsinə doğru. Getdik o mərtəbədə. Gəl. Buyur. Evin bir dənə. İdeal. Yataq otağı keçsər Orxan bəy. Yataq otağından balkona çıxmaq üçün yeri. Bax, buna bax. Bəh. Gözəlliyə baxaq. Görsən, kombisi, istilik sistemi kombi. Kombisi, radiatorları, hamısı var. Gəl Orxan bəy, vaxt itirməyə gəl. Gəl qardaş, gəl baş ödün, gəl. Gəl bura. Baba, bir dənə də hamamı, burada ayağı olsun. Gəl, əla. Hamamı, qardaş göstərək. Yəni, yuxarı lampiçkalar yanıb. Buna bax bir dənə. Yataq otağının ölçüsünə bax. Bax, çıxdan patologunda 1 qram əyrilik yoxdur, ha. 1 qram. Bu da evin yataq otağı. Xırdalan şəhərində, Avpark yaşayış kompleksində meçidin yanında təcili əlim yanı satır. 120 min manat. Gəl yerində razılaş, aformutlu ev gəlsə eləyəcək. Sağ olun, salamat qalın.